21 yaşlı Tolley Langton keçmiş sevgilisiylə barışmağa gedərkən qəzaya düşüb. Bir şirkətin mühasibi kimi işləyən gənc qadın avtomobillə keçmiş sevgilisinin evinə gedərkən gözlənilməz bir hadisə baş verib. Şosseydə qız idarə etdiyi avtomobili başqa bir maşına çırpıb. Gənc qadın qəzadan salamat çıxıb. Ancaq onun ağlında bir fikir dolaşmağa başlayıb. Tolley Langton qəzaya düşən avtomobilinin fotosunu çəkərək Twitter hesabında paylaşıb. Tolley paylaşımına keçmiş sevgilimlə sevişmək üçün evinə gedirdim. Birdən maşınımı vurdum. Tanrı mənə səhv addım atmaq üzrə olduğumu başa salmaq istəyir yəqin. Sözlərini yazıb. Tolley'nin bu paylaşımı minlərlə dəfə paylaşılıb. 40 mindən çox da bəyənilib. Milli az.